millətimizə qeyrət, şücayət istəyirik. Bizə erməni lazım deyil. Erməni bizim özümüzün içimizdədir. Repressiya və işgəncələr əleyhinə komitə bu gün növbəti toplantısını keçirib. Toplantıda hüquq müdafiəçiləri, jurnalistlər, Gəncə, Tərtər, Nardaran, Avroviziya işi üzrə həbs edilən, öldürülən şəxslərin yaxınları da iştirak edib. Toplantıda 19 oktyabrda Milli Şuranın təşkil etdiyi aksiyada saxlanılan şəxslərə göstərilən işgəncələrdən də söz açılıb. Həqiqətən də sizin qeyd etdiyiniz kimi, oktyabr ayının 19-unda və 20-sində Bakıda keçirilən iki aksiyada çox ciddi şəkildə biz polis zorakılığının şahidi olduq. İşgəncələrin, repressiyaların, həbslərin şahidi olduq və nəticədə bilirsiniz ki, 300 nəfərdən çox şəxs saxlanılıb və onların 31 nəfəri bizdə olan məlumata görə inzibati həbs cəzasına məruz qalıb. Eyni zamanda çoxsaylı insanlar, müxalifət partiyasının aparıcı liderləri, Əli Kərimli, Tofiq Yaqublu, İbrahim İbrahimli və digərləri ağır dərəcədə işgəncələrə məruz qalıblar. Təbii ki, bu işgəncələr sonuncu deyil. Bundan əvvəl də bilirsiniz ki, Azərbaycanda çoxsaylı işgəncələr həyata keçirilmişdi, xüsusən Nardaran hadisələrlə bağlı, Eurovision hadisələrlə bağlı, eyni zamanda Gəncə və Tərtər hadisələrlə bağlı çoxlu sayda günahsız insanlar deməli işgəncəyə məruz qalmışdı və bizdə olan məlumata görə son illər ən azından 30 nəfərdən çox şəxs məhz işgəncə nəticəsində qətlə yetirilib. Təbii ki, bu məsələlərə biz repressiya və işgəncələr əleyhinə komitə olaraq susa bilmərik və susmuruq da. Bu istiqamətdə biz çalışırıq, görüşlərimizi, tədbirlərimizi keçiririk, müəyyən sənədlər hazırlayıb yayırıq və bu tədbir də, bu gün bizim keçirdiyimiz tədbir də həmin gördüyümüz işlərin bir hissəsidir.